Çox sağ olun, əziyyətlə halal ilə Allah çəkəsində sağlıq sağlıq Salamlayıram qrupun üzvlərin və ağsaqqalların hamısını salamlayıram. Yaxşı bu qrup var, gözəl qrupdur. Yəni, qrupumuzun böyük üzvündə. Yəni, deməyə budur ki, qrupda olan qardaşlar, ağsaqqallar, hər bir kəsin hamının əziyyəti və əməyi var. Çünki bu salam adamlı qrupun əməkdir və əziyyətidir böyük üzvündə. Ramanı əlillər evindən deməkdir gəlmişik, yad eləməyə böyük üzvündə. Bax, belə əllərimizi, demək, balaca körpə, bax, belə qız uşaqları, yəni oğlanlarımızın əlləri belə sevindirməyi. Oradan da bu gözəl qrupun, yəni ki, təşkilatçılığın başda Mahir Ağsaqqal olmaqla, Tahir qardaşımın, İlham qardaşımın, Elmarın, Cahidi, Şahbaz kimi, Allah hamısına dəyməsin, bütün qrupda olan qədərlərimizi, Ağsaqqallarımıza dəyməsin. Çox gözəl, çox gözəl, bax, üçünlə bulan rəhbərliyi sizə çox təşəkkür edir, salam aldanı qurdun, minnətdardırlar deyirik, təşəkkür edirlər. Yəni, əlillər indi, yəni ki, qardaşımı çəkəcək, əlillərdən də bizə çox təşəkkür edirlər. Sağ olun, varım, öpürəm. Mən fəxr edirəm ki, salam aldanı qurdun, indi yəni, salam aldanı qurduna da ki, sağ olsunlar, var olsun. Sağ olun. Allah sizlərə olsun. Bir daha. Bütün qrup əlinin hamısını salamlayıram. Qrup əlinin hər birinin burada, belə də olsa, hər birinin burada əziyyəti var. O əziyyətlərin halal edir. Sizsə YouTube kanalımıza abunə olun. Salam, bu mesaj Salam Ağdamı Qadam Birliyinin sədri Mahir Əmi və Birliyin Ağsaqqalları tərəfindən sizə qrupun üzvlərinə göndərilir. Ağdam cəmatının əllərinə ehtiyacı olanlara yetimlərə yardım etmək istəyirsənsə, hər ayın 1-2-3 üzülüş haqqını ödə. Əgər qrupdasansə, bu birliyə dəstək olmaq istəyirsənsə, çalışıq vaxtında aylığı ödəmək lazımdır. Əgər həmin günlərdə ödəyə bilmirsənsə, maddi gücün çatmırsa və ya başqa bir çətinliyi varsa, bu haqda birliyin kasirlərinə, Cahidə və ya Rahimə bildirmək lazımdır. Hər kəs özünə məsuliyyət hiss etməlidir ki, hər ayın 1-2 ödəniş günlüyü və ödəniş etmək lazımdır. Həmin günlərdə qrupda yazışmaq, danışmaq olmaz, ancaq ödəniş çekləri paylaşılacaq. Videolardan da göründüyü kimi sizin
ödənişləriniz sayəsində nə qədər ehtiyacı olanlara yardım göstərilir. Elimizin, babamıza bu cürə maddi dəstək, yardımları heç birimiz təşkil edə bilmərik. Bu savabı ancaq bildiyimiz sayəsində etmək mümkündür. Dəstəyinizi əsirgəməyin.